Dağıstanın Dərbənd və Mahaçqala şəhərlərində pravoslav kilsələri, sinagoglar və yol polisi postuna silahlı hücumlar nəticəsində həlak olanlarla bağlı yeni məlumatlar açıqlanıb. Dağıstanın Səhiyyə Nazirliyi 20 nəfərin terror hücumlarının qurbanı olduğunu təsdiqləyib. Həlak olanların 15-i güc strukturlarının əməkdaşıdır. Daha 46 nəfər yaralanıb, onlardan 7-sinin vəziyyəti ağır qiymətləndirilir. Muxtar Respublikada tətbiq olunmuş antiterror əməliyyatı rejimi ləğv edilib. Rusiya Milli Antiterror Komitəsi əməliyyat zamanı 5 silahlının zərərsizləşdirildiyini açıqlayıb. Qurum onların şəxsiyyətinin müəyyən olunduğunu bildirsə də təfərrüatı açıqlamayıb. İnterfaksın məlumatına görə zərərsizləşdirilmiş silahlılardan ikisi Dağıstanın Serqakalinsk rayonunun rəhbəri Maqamet Omarovun oğullarıdır. Bəzi mənbələr Omarovun saxlanıldığını və dindirildiyini bildirir. O, həmçinin vəzifədən uzaqlaşdırılıb və Vahid Rusiya Partiyası sıralarından xaric olunub. Silahlı hücumlarla bağlı açıqlama yayan Dağıstan Respublikasının rəhbəri Sergey Məlikov bildirib ki, terror aktlarının bütün iştirakçıları aşkar olunana qədər axtarış istintaq tədbirləri davam etdiriləcək. Əlbəttə ki, biz bu terror aktlarının arxasında kimin durduğunu başa düşürük, təşkilatçıların nəyə nail olmaq istədiyini anlayırıq. Məlikov vəziyyətin hökumət qurumları və hüquq mühafizə orqanlarının nəzarəti altında olduğunu qeyd edib. Fərdə Abbasova, Ceyhun Vaqifoğlu, ATV Xəbər.